Salam dostlar, bu videomuzda biz Bernoulli ve binomial paylanma haqqında bəhs edəcəyik. İhtimal paylanmaları iki hissəyə bölünür, kesilən ihtimal paylanmaları və kəsilməz ihtimal paylanmaları. Kəsilən ihtimal paylanmalarından Bernoulli, binomial, Poisson və geometrik ihtimal paylanmaları aiddir. Kəsilməz ihtimal paylanmalarına isə normal, uniform və üstü ihtimal paylanmaları aiddir. Bu dersimizde biz Bernoulli binomial, Poisson ve geometrik ihtimal paylanmalarına, yani kesen ihtimal paylanmalarına nəzər yetirəcəyik. Bernoulli ihtimal paylanması nədir? Aparılan sınavın nəticəsi bildiyimiz kimi uğurlu və yaxud da uğursuz ola bilər. Yəni gözlənilən təsadüfi A hadisəsi baş verə bilər və yaxud da baş verməyə bilər. Yəni sınavın iki nəticəsindən birinin baş verməsi halına Bernoulli baxmışdır və onu Bernoulli sxemi adlandırmışdır. Misal üçün, qəpin atılmasına yer yüzün gəlmə ehtimalı. A hadisəsinin baş verməsi ehtimalı P ilə, baş verməməsi ehtimalı isə 1-P ilə işarə edilir. Yəni, uğurlu nəticələrin ehtimalı, yəni X bərabərdir, 1-in ehtimalı P-yə bərabərdir. Uğursuz nəticələrin ehtimalı isə, yəni X bərabərdir, 0-in ehtimalı isə 1-P-yə bərabərdir. Bernoulli-də riyazi gözləmə bu düsturla hesablanır, yəni mü bərabərdir P-yə. Dispersiya isə bu düsturla hesablanır, yəni P vurulsun 1-P-yə. Dispersiyanın kvadrat kökü isə standart kənarlaşmaya bərabərdir. Burada P hadisənin baş verməsi ehtimalıdır, 1-P isə hadisənin baş verməməsi ehtimalıdır. Binomial paylanma nədir? Binomial paylanma eyni sınaqdan x uğurlu nəticə əldə edilməsi ehtimalını tapmaq məqsədi ilə istifadə olunur. Biz deyə bilərik ki, binom Bernoulli sınağının n dəfə təkrarlanmasıdır. Hər bir sınağın nəticəsi digər sınağın nəticəsinə təsir etmir, yəni sınaqlar müstəqildir. Misal üçün, qəpiyin 15 dəfə atılmasında burada heç bir atış digər atışın nəticəsinə təsir etmir və hər bir atış bir Bernoulli sınağıdır. Məhz buna görə də Bernoulli-də olan riyazi gözləməni, dispersiyanı və standart kənarlaşmanı biz enə vursa, binomial paylanma üzrə bu göstəriciləri əldə etmiş olarıq. Yəni, binomial paylanmada riyazi gözləməni tapmaq üçün Bernoulli-dəki riyazi gözləməni, yəni P-ni enə vursa, biz binomial paylanma üzrə riyazi gözləməni əldə etmiş olarıq. Eyni ilə dispersiyanı əldə etmək üçün Bernoulli-dəki dispersiyanı, yəni P vurulsun 1-P-ni enə vursaq, biz binomial paylanma üzrə dispersiyanı əldə etmiş olarıq. Dispersiyanın kvadrat kökü isə standart kənarlaşmaya bərabərdir. Bayaq dediyimiz kimi, burada P hadisənin baş verməsi ehtimalı, 1-P hadisənin baş verməməsi ehtimalı, n isə sınaqların sayıdır. Binomial paylanma bu düsturla hesablanır. Gəlin bir misal üzərindən baxaq və binomial paylanmanı daha aydın başa düşək. Fərz edək ki, alınan məhsulların zay çıxma ehtimalı 2%-dir və bizdən fərz edək ki, biz 10 məhsul almışıq və bizdən soruşulur ki, bu məhsullardan ikisinin zay çıxma ehtimalı nə qədərdir? Biz burada x-i 2 ilə işarə etsək, yəni bizdən soruşulan məhsulların zay çıxma ehtimalı 2-dir. Yəni, 2 soruşulur, 2 məhsulun ehtimalı soruşulduğuna görə biz x-i 2 ilə işarə edirik. Bütün məhsullarımız, yəni 10 məhsulumuz var, n bərabərdir 10 və məhsulların zay çıxma ehtimalı bizdə 2%-dir. Yəni, p bərabərdir 2%. Və bu göstəricilər yuxarıdakı düsturda yerinə yazsa, yəni p bərabərdir n faktorial, yəni n bizdə 10-dur, 10 faktorial. Bölünsün x faktorial, x bizdə 2-dir, 2 faktorial, vurulsun n-x faktorial, 10 çıxılsın 2 faktorial, vurulsun p üstü x, yəni 2%, p bizdə 2%-dir, üstü 2, vurulsun 1-p, 1 çıxılsın 0,2, üstü n-x, yəni 10 çıxılsın 2, bərabərdir. Biz bu misalı həll etsək, 10 faktorial açsa, 10 vur 9 vur 8 faktorial. Mən burada 8 faktorialı saxlayıram, çünki məxrəcdə də məndə 8 faktorial var. 10 çıx 2, 8 faktorial. Bu 2 8 faktorial ixtisar gedəcək. 2 faktorialımız bizdə 2-yə bərabərdir. 2 vur 1.
10'u 9'a vursaq 90, 2'ye bölsək 45. Vurulsun. 0'dan %2'nin kvadratı bizde 0'dan 0,004'dür. Vurulsun. 0'dan %98 üstü 8. Bunu biz hesablasaq bizde edəcək 0'dan 85 0,8. Bu rəqəmləri bir-birinə vursaq biz bu göstəricini əldə etmiş olacağı 0,15,31. Yəni bizdə 10 məhsuldan ikisinin zay çıxma ehtimalı 1 tam 1531 faizdir.